Rusiya prezidenti Vladimir Putin Vladivostokda keçirilən Şərq İqtisadiyyat Forumunun plenar iclasında vaxtilə Qarabağ münaqişəsinin həlli üçün öz variantlarını təklif etməsindən danışıb. Rusiya liderinin sözlərinə görə Ermənistan bu təkliflə razılaşmayıb. Biz nizamlanma üçün öz variantlarımızı təklif etmişdik. Məncə bu yaxşı bəllidir. Ermənistan 7 rayona nəzarət edirdi. Hansı ki Ermənistan-Azərbaycan konfliktindən sonra öz nəzarətini almışdı. Biz Azərbaycanla Kəlbəcər və Laçın rayonlarının və bütün Qarabağın faktiki olaraq Ermənistanın yurisdiksiyasında qalması ilə razılaşma təklif etdik. Lakin Ermənistan rəhbərliyi bununla razılaşmadı. Ermənistan rəhbərliyini 10 illər ərzində inandırmağa çalışdıq. Fərqli variantlar var idi, amma yekunda hamısı buna gəlib çıxırdı. Nə edəcəksiniz sualına isə savaşacağıq cavabını verdilər. Yekunda hər şey mövcud olan situasiyaya gəlib çıxdı.